14 Mart 2021-ci il tarixində Seyid Elman Əsədullayev həmişə olduğu kimi bu ildə ad gününü oğlu Mirsamir Əsədullayevin yaratdığı Biz Həmişə Sizinləyik layihəsinin davamçıları ilə bu il fərqli bir məkanda Yeni Ramana qəsəbəsində yerləşən Nur Uşaq evində qeyd etdi. Öz evini kimsəsiz uşaqlara sığınacaq edən Anur xanıma təşəkkür edən də bu sözləri dilə gətirərək, biz xeyirsevər insanların diqqət və qayğıları sayəsində bu uşaqları bir arada tuta bilirik, dedi. Qeyd edim ki, tədbirimizdə 2-ci Qarabağ Savaşının qalib əskərləri adından Qarabağ qazisi Roman Zeynalov da iştirak edirdi. Allahdan bütün balalarımıza isti yuva valideyn qayğısı heç vaxt üzlərindən təbəssümlərinin çəkilməməsini arzulayırıq. Я поняла, что маленькие мы не чудо, да? Вот база. Allah diye bunu versin. Gel gel, giy. Otur kardeş. Bu yere oturur mu? Yiye. Yiyebileceğin Mahdu təzəndən geyindi. Çingiz xan. Adamca qovur. Qoyuram. Ay, şimdi nə? Ya,